1992'de 25 Şubat'ı 26 Şubat'a bağlayan gece Ermenistan Dağlık Karabağ'daki Hocalı'da soykırım yaptı. Çoğu kadın, çocuk, yaşlı hatta bebek 613 şehit verildi. O şehitler soykırımın yıl dönümüne 4 gün kala Almanya'nın başkenti Berlin'de anılıyor. Töreni Haber Global muhabiri Oğuzcan Obuz ve kameraman Ünsal Çakin takip ediyor. Hemen Oğuzcan'a tekrar sözü verelim. Evet, dünyanın dört bir yanında Hocalı soykırımı anılıyor, fakat bugün burada gerçekleştirilecek olan anma töreni daha geniş kapsamlı oluyor. Tüm Avrupa'dan aslında Azerbaycanlılar buraya geliyor ve dünyaya seslerini duyurmak, Hocalı katliamını bir kez daha anmak için burada bir araya geliyor. Yanımda Doktor Yaşar Moelev var, Almanya Azerbaycanlılar Derneği Başkanı. Hemen kendisine sormak istiyorum. Öncelikle bu etkinliği bize anlatır mısınız? Değerli dostlar, her birinizi Almanya'nın başkenti Berlin'den Brandenburg kapılarının önünden selamlayırız. Bildiğiniz gibi Hocalı katliamı Azerbaycan halkının tarihinde en ağır katliamlardan biridir. Belə ki 25 fevraldan 26 fevrala keçən an 1992-ci ildə erməni işğalçıları Xocalı'da böyük bir qətləm törətmişlər, soyqırımı törətmişlər. Bugün burada Almanya'da yaşayan Azərbaycanlılar və dünyanın 30'dan yuxarı diaspora təşkilatlarının nümayəndələri, o cümlədən Azərbaycanı sevər hər bir kəs Berlində bu qətləmin anım gününü qeyd edirik. Biz Qarabağa ədalət tələb edirik. Azərbaycanın Qarabağ torpaqlarının və onun ətrafında olan torpaqların bir mənalı şəkildə beynəlxalq hüquq normalarına uyğun olaraq azad olmasını tələb edirik və bu işdə bütün Azərbaycan xalqına, bütün Türk birliyini birliyə çağırırız. Peki burada 30'dan fazla ülke dediniz. Hangi ülkeler var onları? Bunlar esasen Avrupa ülkeleridir. Almanya, Hollanda, Belçika, Çekya, Rumunya, bunları selamlamak çok olur. Ancak aynı zamanda dünyanın başka ülkelerinden, Rusya'dan, Amerika Birleşmiş Devletleri'nden, Kanada'dan, burada bizim değerli soydaşlarımız, Azerbaycan'ı sever insanlar, Azerbaycan'ın hak sesini dünyaya çattırırlar. Siz bilirsiniz burada Amerika Birleşmiş Devletleri'nin, Fransa'nın, İngiltere'nin ve Rusya'nın elçilikleri buradadırlar. Onlar Qarabağ probleminin həllində Minsk qrupu deyilən bir qrupun nümayəndələridirlər və biz həmin Minsk qrupuna da buradan səslənərək Azərbaycanın haqq səsini Qarabağa ədalət, Xocalıya ədalət, Azərbaycan torpaqlarının işğaldan azad olunması, bizim qaçqın qardaş və bacılarımızın öz doğma ata-baba yurdlarına qaytarılmasını bir mənalı şəkildə tələb ediriyoruz. Son bir soru sormak istiyorum. Şu anda arkama baktığımda genç insanların sayısı çok fazla. Gençlere bir mesajınız var mı Azərbaycan gençlerine? Elbette Azərbaycan gəncləri, Azərbaycan gəncliyi Azərbaycanın bu ağırlı Qarabağ məsələsinə, Xocalı məsələsinə biganə qalmamalıdır. Çox sevimli haldır ki, burada bizim çocuklar, gənclər çox aktiv iştirak edirlər və bu bizi çox sevindirir ki, biz bu işğalla, erməni işğalıyla heç bir zaman barışmayacaq və bu sözü də bizim gənclərimiz, burada iştirak edən gənclərimiz söyləyirlər ki, biz Azərbaycanın beynəlxalq hüquq normaları əhatəsində öz ərazi bütövlüyünü bərpa edəcəyik. Əgər ermənilər və onları dəstəkləyən qüvvələr ikinci erməni dövlətlərini yaratmaq istəyirlərsə, əlbəttə bunu biz onlara məsləhət görməzik. İkinci də ki, bunu onlara Azərbaycan torpaqları hesabına ikinci dəfə belə bir erməni dövlətini yaratmağı fikrindən vaz keçməyi məsləhət bilərdiniz. Çox təşəkkür ediyorum. Var olasınız, bütün Türk birliyinə, Türk dünyasına uğurlar diliyoruz. Teşekkür ediyorum. Evet, buradaki anma töreninin başlamasına yaklaşık yarım saat var. Arkada da hazırlıklar devam ediyor. Biz de Haber Global ekibi olarak burada bu süreci takip etmeye devam ediyoruz.